Prezident İlham Əliyev Azərbaycan Xalq Cumhuriyyətinin şərəfinə Bakının İstiqlaliyyət küçəsində uzaldılmış abidəni Respublika günü münasibətilə ziyarət edib. Dövlət başçısı abidənin önünə əkli qoyub. Ölkə prezidenti həmçinin 28 may Respublika günü münasibətilə rəsmi qəbul keçirib. Buta sarayında baş tutan mərasimdə Azərbaycan prezidenti İlham Əliyev və birinci xanım Mehriban Əliyeva iştirak ediblər. Dövlət başçısı rəsmi qəbulda nitq söyləyib.